Gənclər arasında intellektual klubların 2-ci Gənclər Kubuğu adlı intellektual yarış başlayıb. Gənclər Fondunun təşkilatçılığı ilə Bakı Konqres Mərkəzində Gənclər Gününə həsr olunan turnirə 58 rayon və şəhərdən ümumilikdə 300 gənc qatılıb. 70 komandanın qatıldığı yarışda qalib gələnlər final mərhələsinə vəsiqə qazanacaqlar. Oyunçuların final mərhələsi nə, harda, nə zaman oyunları arasında keçirilir. 2 gün davam edən yarış nəticəsi sabah Gənclər Günündə məlum olacaq və qaliblər mükafatlandırılacaqlar. İntellektual klubların 2-ci Gənclər Kubuğu adlı intellektual yarışa ötən ildən start verilib. Xüsusi bir məqamlara toxunum və... Dostlar...